axşamınız xeyir. Aprel ayının 17-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağınsız keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, şəhər küləyəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz olacağı ehtimalı var. Gecə 4-8 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə olacaq. Şərqi Zəngəzurda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 1-2 dərəcə isti, gündüz müsbət 2-4 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşqəsən, Gədəbəydə havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 1-2 dərəcə isti, gündüz müsbət 2-4 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın yağınsız keçəcəyi gözlənilir. Sinoptiklər gecə 4-7 dərəcə, gündüz 8-12 dərəcə isti olacağını vəd edirlər. Şimal, Qərb, Şimal rayonlarında havanın yağmursuz olacağı bildirilir. Gecə 4-7 dərəcə, gündüz 10-13 dərəcə isti, dağlarda 1-5 dərəcə isti, gündüz 5-10 dərəcə isti olacaq. Mərkəz aranda havanın yağmursuz keçəcəyi gözlənilir. Termometrlər gecə 4-9 dərəcə isti, gündüz müsbət 10-15 dərəcəni göstərəcək. Cənub bölgəsində yağıntı hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 4-9 dərəcə isti, gündüz müsbət 10-14 dərəcə, dağlarda gecə 5-8 dərəcə, gündüz 13-18 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub şərqlə əsəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 10-14 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 6, gündüz 12 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın.